məzar qazan. Zəfər tarixini yazan oğullara salam olsun. İgidlər məskənindəki, qaliblər dərəcəsindəki, şəhidlik zirvəsindəki oğullara salam olsun. Zəfər gününü qazanan igidlərə salam olsun. 8 noyabr 2020-ci il Qarabağa qovuşduğumuz tarixi gün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 2020-ci il 3 dekabr tarixli sərəncamı ilə hər il noyabrın 8-i Azərbaycan Respublikasında Zəfər günü kimi təntənəli şəkildə qeyd edilməsi qərara alınmışdır. Bu, böyük qələbə günüdür. Şanlı tariximizə daxil olan Zəfər günüdür. Bu Zəfər gününü bizə yaşadan bütün şəhidlərimizə Allah rəhmət etsin. Qazilərimizə, əskərlərimizə Allah can sağlığı versin. Bugün biz şagirdlər də zihnimizdə bu məhdəşən tarixi bir günü 8 noyabr Zəfər gününü böyük qürur hissi ilə qeyd edirik. Gözün aydın, Azərbaycan, Zəfər günün mübarək. Köksündə vətən sevgisi, nəfəsində yurdun səsi, nəğməsində el bəstəsi, oğullara salam olsun. Vətəninə dayaq olan, el obaya çıraq olan, xəyanətə iraq olan, oğullara salam olsun. Qurban olsun deyib bədən, səngərə könüllü gedən, vətənə xidmət edən, oğullara salam olsun. Cəsarəti bayraq edən, bayrağı ilə quşa gedən, Qarabağı azad edən, oğullara salam olsun. 3000-dən çox şəhidin var Azərbaycan, tarixlərə adın yazan igidim var Azərbaycan. İti qovan kimi qovdular, o bizlə son qoydular. Allah açıq mərd oldular şəhidlərdə Azərbaycan. İgidlərin zəfər çaldı Qarabağda Azərbaycan. Vətən sağ olsun dedilər, canlarını fəda etdilər. Sənin üçün candan keçdilər, şəhidlər Azərbaycan. Dünya gördü gülləri, nəmin təşürərləri, azad etdi yerləri, şəhidlər Azərbaycan. Güzel, bütün əyilmədi, əsərlərin yerinədi, şəhidlərin ölmədi, zəfər hər zaman bizədir Azərbaycan. Sənə zəfər yaraşır, bugün hisslərim yarışır, sevinclə qəhər qarışır. Sən qalibsən Azərbaycan, səmada quşlar sevinir, günəşin ayın sevinir, qışında yayın sevinir. Sən qalibsən Azərbaycan, sevincdən nəfəs kəsilir, göydən sanki nur ələnir, hər yan üç rəngə bələnir. Sən qalibsən Azərbaycan, vətənin yolu açıldı, bağlanmış qolu açıldı, dünyaya zəfər saçıldı. Sən qalibsən Azərbaycan, xarı bülbülün sevindi, Şuşada azam verildi, düşmənin yaman yenildi. Sən qalibsən Azərbaycan. Qış günündə üzdə çiçək açdıran, ilgəncə gün ışığı saçdıran, yağmurları en obadan qaçdıran, bu zəfərin mübarəkdir ey vətən. Zaman gemisi yurtdukca uçarsan, torpağını ana kimi tucarsan, qələbənlə qap dağında uçarsan, bu zəfərin mübarəkdir ey vətən. Olmaz imiş, sözdür dostun düşməni, dostun aldı qəlbi şişəni. Söylənəcək 100 il fəthi şişəni, bu zəfərin mübarəkdir vətən. Hak deyənlər hak yolundan astılar. Tarix boyu sənə quyu qazdılar. Oğulların şanlı tarix yazdılar. Bu zəfərin mübarəkdir. Qürurluydu bu Qarabağ zəfəri, bu torpağın hər oğlu hər nəfəri. Qanımızda qazanmışıq zəfəri, bu zəfərin mübarəkdir ey vətən. Şuşamızda dağlar başı dumanlı, daha bir də kimsə olmaz gümanlı. Qazi rəşarətli şəhidin şanlı, bu zəfərin mübarəkdir ey vətən. Xarı bülbül gələr bu yaz səcdənə, dursan min il yenə də az səcdənə, dayanıbdır bütün Qafqaz səcdənə, bu zəfərin mübarəkdir ey vətən. Azərbaycan oğlu
yalnız səninlədir, Azərbaycan əskəri. Qorxu yoxdur gözlərində, düşmən qaçdı Qarabağdan. İti qovan kimi qovdu düşməni öz torpağına. Azad etdi Qarabağı mənfur düşmənin tapdağından. Vur titrəsindən, yerlər, göylər, tarix yazacaq sizləri. Zəfər yalnız səninləndir, Azərbaycan əskəri. Eşq olsun ordumuza, saldı zəfər nəğməsi. Hər tərəfi bürüdü, sevin qələbə səsi. Üst rəngi bayrağımız, Qarabağa sancıldı. İşğalları məhv etdik, Şuşa laçın alındı. Azad olduqca hər qarış torpaq, sancılıb, ucaldı, üç rəngli bayraq. Gördükcə sevindi hər yaşlı uşaq. İzindi sinəsi üşüyən quda, zəfərdən mübarək can Azərbaycan. Qubadlı, Xocalı işğaldan azad, Kəlbəcər, Şuşadan təmizləndi. Yenə də göründü Kəlbəcər avad, çəkildi gölə bu toz, bu duman, zəfəri mübarək can Azərbaycan. Zəfər mübarək can Azərbaycan, illərlə sıradan yolundan keçdin, bu yoldan dönməzlik andını içdin, tarixə şanlı günü yetişdi, haqq müjdəsinə dönüşdü zaman. Zəfər mübarək can Azərbaycan, bu millətin dəyəri igid qızları, var bərdlər doğuran mərd anaları, zirvədə gün doğdu, əridi qarı, yarısı düşən sinədə qurban. Zəfəri mübarək can Azərbaycan. Hər şəhid məqamı, göylərə nəfəs, hər qazi varlığı, tarixə bir səs. Taleyin uğurlu gətirmədinə, bu eşitsin, bilsin bütün bu cahan. Zəfər mübarək can Azərbaycan, illərlə sınaqlar yolunda keçdin, bu yoldan dönməzlik andını içdin. Tarixi hər şanlı günü yetişdi, xalq müjdəçisinə dönüşdü zaman. Zəfəri mübarək can Azərbaycan. Məndən oldan mərd ala, şərə zirvəndə gün dolub əridi qarı. Yəryanlı düşər günələ qurban, zəfəri mübarək can Azərbaycan. Azad olunduqca hər qarış torpaq, sancılıb ucaldı üç rəngli bayraq. Gördükcə sevinir hər yaşlı uşaq. İsildi sinədən üşüyən bucaq. Zəfər mübarək can Azərbaycan, Kəlbəcər Şuşadan təmizləndi yaş. Yenə də görünür Kəlbəcər abad, çəkildi göydən bu toz, bu duman. Zəfər mübarək can Azərbaycan. Zəfərlərin çox olmuş, 30 ildə bu təkdir. Qəzəblərdən, kinlərdən doğulmuş bir mələkdir. Düşmən istihkamını dağıdan bir fələkdir. Əhsən olsun yurdumun o mərd oğullarına, canını qurban verən zor mərd oğullarına. Tarix yazdı kürsülərdə ağırlar, tarix yazdı səngələrdə oğullar. 30 ildir bitkidə nağırlar, qəhrəmanlıq yola iz salır indi. Zəfər nəğmələri yazılır indi. Üç rəngli bayrağın xuda sərinə, savaş gedir irəlidə, dərində, oturtmuşuq düşməni öz yerində. İşğal zəncirləri çözür indi, zəfər nəğmələri yazılır indi. Cəbrayili, Füzuli almışıq, Zəycilanı ağ dəftərə salmışıq. Haqqımızdır deyib, burada dolmuşuq, hər qarış qanunla yazı olur idi. Zəfər nəğmələri yazılır idi. Bu torpaqdan güc aldı, düşməni zərdə saldı, belə qələbə saldı, gözün aydın evlətən. Bir olubdur bu millət, çox təqdir bizə zillər, sonda tapdıq gözün aydın evlətən. Yurdumuz qəhrəmanlar, igidlər məkanıdır. Eşq olsun igidlərə, yaşasın Azərbaycan. Var olsun mərd millətin, yaşasın Azərbaycan. Sən qalibsən, bütün dünya qələbəndən danışır. Odlar
sənə yaraşır. Eşq olsun igidlərə, yaşasın Azərbaycan, var olsun mərd millətim, yaşasın Azərbaycan.